Prezident İlham Əliyev Azərbaycanın ərazi bütövlüyü, müstəqilliyi və konstitusiya quruluşunun müdafiəsi, 1990-cı ilin 20 yanvar hadisələri ilə əlaqədar, habelə Çernobıl Atom Elektrik Stansiyasında qəza nəticələrinin aradan qaldırılması ilə əlaqədar 50 olan şəxslərin, 2-ci Dünya müharibəsi əhalilərinin və onlara bərabər tutulan şəxslərin xüsusi nəqliyyat almaq üçün tibbi göstərişlər üzrə avtomobillə təmin edilməsi sayəsində əlavə tədbirlər haqqında sərəncam imzalayıb. Sərəncama əsasən bu məqsədlə prezidentin Ehtiyat fondundan Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə 5 milyon manat ayrılıb.